Çar Rusiyasının Cənubi Qafqaza ayaq basdıqları gündən bugünə onların işğalçılıq siyasətinə qarşı daim mübarizə aparılır. Azərbaycan xanları gücləri yetdiyi qədərində Ruslara qarşı direniş göstərir. Hətta dəfələrlə onların hücumlarının qarşısını alıblar. Lakin güc bərabərliyi eyin olmadığından işğalçı Rus dövləti öz məkirli niyyətini həyata keçirməyə nail olub. Bugün sizlərə təqdim edəcəyimiz tarixi sənəddə işğalçıların qovulması barədədir. Qacarlar dövlətinin şahı Fətəli Şah Qacar 1812-ci ilin may ayında Mehdiqulu xan Cavanşirə Rusların Qarabağ mahalından çıxarılması haqqında ətraflı bir məktub göndərir. Məktubda deyilir: Mehdiqulu xan Cavanşir baş verən bəzi hadisələrə, şaha müqəddəs xidmət və məsuliyyətindən boyun qaçırmasına görə qorxu və təşviş içində idi. Belə bir vaxtda padşahın mərhəmətinə, böyüklüyünə ümidvar və arxain olaraq xidmətlərini təqdim etməyə, padşahın əmr və qadağalarına tabi olmağa, Rusiya kafirlərini Qarabağ mahalından çıxarmağa, əsir götürməyə və onlara qarşı dirənməyə hazır olmalıdır. Bizim şahzadələr də padşahın mərhəmət və güzəştinin onun itayətsizliklərinə də şamil edilməsinə nail olub, əf etdirə bildilər. Padşahın iradə və əzmi belədir ki, əgər qeyd etdiyimiz şəxs Rus tayfası ilə düşmənçiliyə başlayıb, müəyyən edilən xidmətlərin öhdəsindən gəlirsə və Qarabağı Rusiyanın müdaxiləsindən kənarlaşdıra bilərsə, onu nəzərdə tutduğu və istədiyi kimi Qarabağ vilayətində hökmran edərik. Həmin mahalı kimsənin müdaxiləsi olmadan onun özünü həvalə edərik. Qeyd edilən vilayətin hazırda Azərbaycanın digər vilayətlərinə köçən və orada məskunlaşan əhalisini də əvvəlki kimi Qarabağ mahalında məskunlaşdırarıq. Ali məqam və onun övladları padşahın mərhəməti sayəsində can, mal, mövqe və hakimiyyətlərini həmişəlik qorumuş olacaqlar. Mehdiqulu xan Cavanşir padşahın fərmanını ziyarət edəndən sonra son dərəcə ümidvar, arxain və qətiyyətlə padşaha xidmətdə sadiq olub, qeyd edilən məsələləri yerinə yetirməyə çalışsın. Qeyd edilən məsələni yerinə yetirəndən sonra özünü Qarabağın şərəksiz bəylərbəyi hesab etsin. Padşahın amanının pənahında ömrü boyu özü, övladı və yaxınlarının canı, malı və s. dövlət rəhbərləri tərəfindən qorunacaqdır. Bu fərmanı amannamə kimi qorusun. Qeyd edilən şərtlərin yerinə yetiriləcəyi təqdirdə orada dəyişiklik və əvəzlənmənin olmayacağına əmin olsun.